Sen elə bilirsən ki, şir bürcündə olan insanla mübarizə apara bilərsən. Sən bilmirsən, şir təkliyi deyirdi. Şirin kükrəməsi var, ha? Bütün astrologiyanı silkələyir. Şirin sevgisini anlamaq böyük bir ürəyə məxsusdur. Canavar məhəbbəti olan insanda şir bürcünün sevgisi olar. Şirə xəyanət eləyənməzsən, yalan danışanmazsan, yarı yolda qoya bilməzsən. Şirdə olan dürüstlük bütün astrologiyanın bəşərində yoxdur. Şirdə olan sevgi nəinki səndə, heç məndə də yoxdur. Şir bürcünün gözünə baxıb aşiq olmaq, bir ömür dəryalarda olan xoşbəxtçiliyi görmək və bir şir bürcünü həyatıma salmaq, qasırğa ilə, burulğanla addım atmaqdır. Şir həyatına zəif insan sevməz, yalancı insan da sevməz. Şirin üç xüsusiyyəti var: məğlub olunmaz, yalan danışmaz, yarıda qoymaz. Bunlar varsa şirin həyatında sevgi var və unutma. Bir şirin sevgisini dadmaq, xoşbəxt olmaqdan da xoşbəxt olmaq.